Vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydası döyüşlərə, futboldan xokkeyə kimi özünə idmanın həqiqi bilicisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linki tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100%-lik bonus əldə edir. Dünən Azərbaycan-İran sərhəddində insident yaşanıb. Sərhədi qanunsuz keçmək istəyən şəxs sərhədçilər tərəfindən öldürülüb. Məlumatı Dövlət Sərhəd Xidməti yayıb. Azərbaycan-İran sərhəddində bir nəfər öldürülüb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzinin noyabrın 4-də yaydığı məlumatda deyilir. Məlumatda qeyd edilib ki, hadisə noyabrın 3-də sərhəd qoşunlarının Biləsuvar rayonunun Biləsuvar kəndi yaxınlığında baş verib. Belə ki, sərhəd pozucusu sərhədçilərin əmrinə tabi olmayaraq İran istiqamətində qaçıb. Bu zaman silah tətbiq edilib və həmin şəxs aldığı güllə yarasından hadisə yerindəcə dünyasını dəyişib. Sərhəd pozucusuna və əraziyə baxış zamanı çantada ümumi çəkisi təxminən 12 kg 340 qram olan müxtəlif növ narkotik vasitələr, 1 ədəd tapanca, 1 ədəd daraq, 8 ədəd patron aşkar olunub. Dövlət Sərhəd Xidməti qeyd edir ki, hadisə yerinin yaxınlığında sərhəd pozucusunu qarşılayan Biləsuvar rayonu sakini Elgün Həsənov və Mingəçevir rayonu sakini Orxan Nəsirzadə şübhəli şəxs qismində saxlanılıb. Hüquq müdafiəçisi Oqtay Gülalıyevin vəziyyəti ağır olaraq qalır. Xanımın sözlərinə görə Oqtay Gülalıyevin başında yaranmış şiş sağalma prosesini gecikdirir. Hüquq müdafiəçisi Oqtay Gülalıyevin vəziyyəti ağır olaraq qalır. Bu barədə bazar ertəsi onun xanımı məlumat verib. Həkimlər sağlıq durumunun ikinci dərəcəli, yəni ağır koma kimi dəyərləndirirlər. Başında böyük şiş qalır ki, bu da sağalma prosesini çətinləşdirir. Həkimlər 7-ci, 9-cu və 14-cü günləri kritik günlər kimi dəyərləndirirlər. Onlar Oqtayı xilas etmək üçün mümkün olan hər şeyi edirlər deyə Oqtay Gülalıyevin xanımı bildirib. Xatırladaq ki, Oqtay Gülalıyev oktyabrın 29-da maşın vurmasından sonra başından ağır xəsarət alıb. Başı zərbə ilə asfalta dəydiyindən kəllə beyin travması alıb və beyninə qan sızıb. Bugün Milli Məclisin deputatı Aydın Mirzazadə də hüquq müdafiəçisini ziyarət edib, həkimləri ilə görüşüb, son durumu barədə məlumat alıb. Yeni Azərbaycan Partiyasının İcra Katibliyinin Siyasi Təhlil və Proqnozlaşdırma Şöbəsinin müdiri Milli Məclisin deputatı Aydın Mirzazadə Respublika Neyrocərrahiyyə Xəstəxanasında müalicə alan hüquq müdafiəçisi Oqtay Gülalıyevə baş çəkib. O, Oqtay Gülalıyevin vəziyyətinin orta ağır olduğunu deyib. Stat, bugün Oqtay Gülalıyevin yanında oldum, icazə alaraq reanimasiya şöbəsində onu gördüm. Baş həkim, ona əməliyyat edən cərrah və reanimatoloqla onun vəziyyəti barədə söhbət etdim. Vəziyyəti ağır, stabildir, dərin komadadır, intensiv müalicəsi gedir. Lazımı dərmanlar vurulur, müalicəsi ciddi nəzarətdədir. Ailəsinə və yaxın dostlarına onu görməyə icazə verilir. Vəziyyəti və müalicəsinin gedişi barədə məlumatlandırılır. Statın sonu. Ermənistanın baş naziri Nikol Paşinyan bugün öz Facebook profilində canlı yayıma çıxıb. O, canlı yayımda Qarabağ münaqişəsinə toxunub və Qarabağ danışıqlarında müsbət dinamikanın olduğunu deyib. Deyə bilərəm ki, Qarabağ nizamlanması üzrə danışıqlar prosesində nə qədər qəribə görünsə də olduqca maraqlı bir dinamika var. Mən Nikbinəm və düşünürəm ki, bu dinamika davam edəcək, dinamika inkişaf edəcək. Bu fikirləri Ermənistanın baş naziri Nikol Paşinyan bazar ertəsi öz Facebook səhifəsində canlı yayım zamanı deyib. O, Ermənistan və Azərbaycan qoşunlarının təmas xəttində gərginliyin azaldığını qeyd edib. Bu azalmanın düşənbədəki məlum müzakirələr kontekstində baş verdiyini vurğulayıb. Bununla bərabər, baş nazir etiraf edib ki, bugün erməni tərəf itki verir. Paşinyan Qarabağ nizamlanması ilə bağlı əvvəlki tezisini təkrarlayıb. Stat.
Mən demişəm ki, Qarabağ məsələsinin istənilən həlli Ermənistan, Qarabağ və Azərbaycan xalqları üçün məqbul olmalıdır. Nikol Paşinyanın sözlərinə görə onun əsas vəzifəsi danışıqlar masasında erməni xalqı üçün məqbul olan həll yolu tapmaqdır. Bu seçim tapılarsa, xalqa təqdim ediləcək və ictimai müzakirəyə çıxarılacaq. Baş nazir əmindir ki, qərar ümummilli formatda verilməlidir və lazım gələrsə referendum keçirilməlidir. Nikol Paşinyan bəyan edib ki, siyasi rəqibləri Ermənistan cəmiyyətini hərbi əməliyyatların yenidən başlanması ehtimalı ilə qorxudurlar. İnsanları müharibə ilə qorxutmağa çalışıblar. Konkret olaraq bu məqsədlə büdcələr qəbul edilir, təbliğatlar aparılır. Bu cür şayələrə cavab olaraq hökumət başçısı qeyd edib ki, Ermənistan-Azərbaycan münasibətlərində yaranmış vəziyyət təhlükəni həmişə özündə saxlayıb. Erməni rejissoru Qarabağa qanunsuz səfər edən bloger Aleksandr Lapşina film həsr edəcək. Filmdə yahudi-rus blogeri Lapşinin Azərbaycandakı dırnaqarası qəhrəmanlığından bəhs ediləcək. Oktyabrın 17-sində İrəvanda premyerası keçirilmiş 2016-cı il aprel savaşındakı gerçəkləri ermənilərin xeyrinə təhrif edən Cənnətin Qapıları kinofilminin rejissoru artıq Qara Siyahı adlı yeni bir film çəkilişinə başlayıb. Erməni nəşrlərinin yaydığı məlumata görə Civan Avetisyan bu filmini yahudi-rus blogeri Aleksandr Lapşinin Qarabağa qanunsuz səfərinə və Azərbaycanın ərazi bütövlüyünə qarşı təhdid dolu çıxışlarına görə Bakıda haqlı yerə həbsdə saxlanılmasına həsr edib. Erməni rejissor Lapşini haqsız yerə həbsdə yatan bir qəhrəman kimi təsvir edib. Bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə. Hələlik.